Salam, Real Interview efirdədir. 9 may faşizm üzərində qələbə günündə Azərbaycanın çox böyük bir payı var. 600 min Azərbaycanlı həmin illərdə cəbhəyə yollanmışdı. Və hazırda bizim həm söhbətimiz o 600 mindən biri canlı əfsanəmiz Respublika Veteranlar Təşkilatının sədri, 2-ci Dünya Müharibəsi veteranı, prezident təqaüdçüsü Fatma Səttarovadır. Fatma xanım, hər vaxtınız xeyir olsun. Salam. Bayramınız mübarək olsun deyirik. Sağ olun, təşəkkür edirəm. Fatma xanım, 1941-ci ildə iyunun 22-sində Sovet İttifaqına müharibə elan olunur və bu bir çox xalqların, eləcə də Azərbaycanın, Azərbaycanlıların taleyini dəyişir. Evet. O zaman harada idiniz, nə işlə məşğul idiniz? Bilirsiniz, mən 1940-cı ildə texnikumu qurtardım. 37-də daxil olmuşdum, 40-da qurtardım. Bizim texnikumda vayeni kafedra var idi. Biz hərbi dərs keçirdik. Qutaranların da hamısına leytinant rütbəsi verilərək vayeni bilet verilmişdi. Vayeni biletin arxa səhsində yazılmışdı ki, əgər müharibə başlarsa, ikinci gün Bakı vayenkomatında olmalısınız. Biz də texnikumu qurtardım. Demək, 41-in yanvar ayında mən ailə qurdum. 5 aydan sonra müharibə başladı. Müharibə başladı. Biz demək, bir neçə qız zəngləşib yığılıb, dedik Bakı bankomatına. O, içəri şəhərdə idi, Qoşa Qala qapısında. Orada təqdim elədi gözümüzü. Ondan sonra onlar bizə 2 gün vaxt verdi. Ki biz tədarük görüb, 2 gündən sonra Bakı bankomatına yığılmalıyıq. Yığıldıq 2 gündən sonra, bizi gətirdilər Dəmir yol vağzalına. Oradan da hər eşalon dayanmışdı. Hər eşalon da dolu idi. Əskərlərlə, ordu ilə. Ki hamısı yola düşürdülər müharibəyə. Hər vaqona bir dənə şəfqət başçısı təyin olundu. Biz ordu ilə, Azərbaycanın oğulları ilə bərabər müharibəyə yola düşdük. Hara getdiniz birinci? Hara göndərdilər? Hansı cəhətdə? Mən o bizim demək eşalon getdi, Moskva ətrafı döyüşdürəcək getdik, çatdıq. Biz burdan çıxdıq demək sentyabr ayında əvvəllərində dekabrın axırında biz 41-ci ildə çatdıq Moskva ətrafı döyüşlərə. Yolda bombalar düşə-düşə atışmalar ola-ola gedib biz Moskva ətrafı döyüşlərə çatdıq. Ordu demək, ordu başladılar Moskva ətrafında döyüşlər, şiddətli döyüşlər gedirdi. Hitler ordusu hazırlaşırdı, çalışırdı ki, Stalin Moskva içində idi. Göstəriş verirdi, əmirlər verirdi. Stalini əsir götürsünlər, Moskvanı da götürsünlər əllərinə. Onu bacarmadılar. Çünki orada Pantilov adında bir general qüvvətli bir ordu yaratdı Moskva ətrafında yaşayanlarla, ordularla bir yerdə hücuma keçdi. Demək, 42-nin əvvəl ayları idi, fevralın əvvəlləri idi. Nemesləri Moskva ətrafından qovladılar, Moskvanı xilas elədilər. Sonra başladı ordular döyüşə-döyüşə Moskva ətrafını azad eləməyə. Siz də qabağa gedirdiniz. Biz xeyir. Mən Moskvanın içində bomba düşüb sınmış tramvaylardan balaca punktlar yaratmışdıq. Orada yaralıları, ağır yaralıları qəbul edib birinci yardım göstərirdik. Aha. Xeyir, mən ordu ilə getmədim. Mən Moskvada qaldım. Sonra Moskvanın ətrafı təmizlənəndən sonra biz bir neçə dənə şəfqət bacısıydıq. Yarısını ayrı yerə gömməni Leningrad cəbhəsinə göndərdilər. Mən gedib təzə çatmışdım Leningrad cəbhəsinə. Leningrad cəbhəsini, Leningradı əhatəyə aldı nemislər. Aha. Mən blokadada qaldım, ay yarım. Leningradın blokadasında. Orada da bir dənə çıxış yolu var idi, Ladış gölü. O Ladış gölündə lotkalarla, balaca barkazlarla yaralılara birinci yardım göstərərək yola salırdıq ki, geçsin blokadadan onları xilas edirdi. Hamısı gedib çıxa bilmirdi. Yuxarıdan bomba tökülür axı. Eləsi vardı gedirdi, eləsi vardı bombalar düşürdü. Həlak olurdular, gölün içində batırdılar.
Ay yarım mən blokadada qaldım. Çox ağır idi. Acdıq, 150 qram qara çörək verirdilər, jımıq verirdilər, belə də. Dəhşət idi, dəhşət. Aha. Ay yarımdan sonra orada hücuma keçdi. Sovet ordusu. Leningradı blokadadan xilas elədi. Biz də azad olduq. Dəhşətli bir vəziyyətdən bir təhər qutardıq. Yenə müharibə, ağır müharibə gedirdi. Orada olan Şəfqət bacıları bəzən həlak olurdular, çatışmırdı. Məni göndərdilər. O vaxt Stalingrad deyirdilər, indi Volgograd deyir. Stalingrad cəbhəsinə getdi. Stalingrad cəbhəsindən müharibənin axırına can mən o Stalingradın ordusu ilə bərabər getdim. Vengriyanı, Rumıniyanı, şəhərləri ala-ala getdik, Berlinə çıxdım. Aha, Fatma xanım, bax siz Berlinə qədər gedib çıxmışsınız. Bəli, bəli. Berlinə daxil olanda hələ faşist Almaniyası təslim olmamışdı. Yox, xeyr. Bəs necə var? Döyüşlər gedirdi. Döyüşlər, hamısının şahidi olmuşsunuz, ikisinin 9-una qədər. Bəli, ağır döyüşlər gedirdi. Bütün binalar bizim ordu ilə tutulmuşdu. Onlar da binalarda idi. Bina atışmaları idi, küçə atışmaları idi. Hə. Sonra da ki, onlar bayraqların qalxızdılar, təslim bayraqları. Hə, bizim də o rəhbərlər, biz ola, elə şeydə iştirak eləməmişik. Biz ancaq yaralılara birinci yardım göstərirdim. Onlar da təslim oldular. 9 mayda bizim qələbə günümüz oldu. Bir günlər onu qeyd edirik. Qələbə xəbərini necə eşitdiniz oradan? O da komandir elan elədi, siz yoxsa necə radio ilə verdilər? Bilirsiniz, biz belə idi ki, biz həmişə binada olmuşuq. Ona görə ki, yaralılara bir orada yardım göstərirdik. Qışqırıqla tüfənglər atıldı. Bilirsiniz, rus soldatları qışqırır, ura, pobeda, pobeda deyə. Biz hər şeyi atdıq, çıxdıq bayra. Ki, bildik ki, qələbə günüdür. Aha. 9-u qələbə günü. Fatma xanım, o Avropada, Berlində müttəfiqlər də var idi də. Yəni, sonradan gəldilər, Amerikanlar, İngilislər rastlaşdınızmı? O birisi Avropa ölkələrinin orduları ilə, əskərləri ilə rastlaşırdınızmı? Valla, mən deyə bilmərəm onu. Çünki o qədə heç hamısı hərə bir dildə danışırdı. Aha. Hərə bir dildə. Mən Azərbaycan dili, bir də Rus dili bilirdim de. Ayrı dillər bilmirdim ki. Hərə bir dildə danışırdı, qışqırırdı. Yaxşısı da var idi, pisi də var idi. Eləsi var idi, görürdün, gedən adama güllə atır, ölür. Şəfqət vasıtası o qədər onların saldatları atıb günahsız qızlarımızın həlak olurdu. Mən şükür Allah, mən də yaralandım, qıçımdan bir də qolumdan yaralandım. Qıçından olan askolka var idi, onu çıxartdılar, amma qolumu qoymadım, dedim şikəst olur. Amma qolum, indi də şikəstli, bu qolum işləmirdi, müharibəni o vaxtdan qalıb bu. Bəli. Bəli, o vaxt mən indi burandan çox qalxıza bilmirəm. Güclə barmaqlarım işləyir, gücü yoxdur qolumun. Fatma xanım, nə vaxt qayıtdı Sovet İttifaqına? Necə baş verdi bu? Bütün yaralılar nə var idi? Bir eşalon vardı, 15-16 vaqon idi. Bütün yaralıları doldurmuşlar. Hər vaqonda bir dənə şəfqət bacısı, bir həkim. Tıl deyirdilər də, arxa cəfiyə, arxaya göndərirdilər. Müharibə qutarmışdı. Göndərirlər yollarda sala-sala xəstələri, eləsi vardı, qospitallar boş idi, neçə dərə xəstə götürürdü. Axırı gəldim, çıxdım Bakıya. Aha. Bakıda 41... Neçənci nə bu? Neçənci il idi artıq? 41-ci il idi də. 45. Bəli? 45-ci il. 45-ci il. Demək, mayında qutardı müharibə. Hansı ay idi? Demək, iyun ayıydı. Noyabr ayında. Ha, demək, siz orada... May ayından noyabr ayına qədər Berlində yollarda, olursun. Yollarda, hə, bəli, yox, yollarda idik. Astansiya gəlirdik. Gəldik, çatdıq, noyabrın əvvələri idi. 36-86, 41 nömrəli Çornuqorudda, dəmir yolunun yanında məktəb vardı, 41 nömrəli. Oranı elədmişlər, qospital. 36-86 nömrəli qospital idi. Mən gəldim orada, elə orada da işlədim. Xəstələrin hamısını ora təhvil verdim. Ora qospital idi. Mənə bir həftə istirahat verəndən sonra mən başladım orada qospitalda şəfqət bacısı kimi işləməyə. İşləyəndən sonra qızlarımız yığıldılar, ərzə yazdıq. O vaxt bizim birinci katib Mircəfər Baqirov idi. Ki yazdıq, biz
5 ilimizi müharibədə keçirtmişik. İnsta girə bilməmişik. Ona görə ki, müharibədə olmuşuq. İcazə versin bizim medyumuz, hansı insta istəyirik, imtihansız qəbul eləsinlər, biz oxuyaq. Şəfqət bahçısı da biz vətənin yolunda gelmişik. İcazə verdilər bizə. Qızların çoxusu getdi medyumuzda, mən gelmədim medyumuzda. Hara getdiniz? Mən getdim universitetinə, ekonomik fakültəsinə daxil oldum. İqtisadiyyat? İqtisadiyyat. Mən oranı oxuya-oxura, orada Plixanovada nə institut filial açdı. Eyni zamanda oranı da qutardım, Moskvanın Plixanova institutunu da qutardım. Aha. Eyni zamanda iki institutum, bir universiteti, bir de institutu bir yerdə qutardım mən. Sonra da məni təyin elədilər rəhbər işə. Bir idarədə, ictimai iaşədə rəhbərlik eləyərək 58 il bir idarədə mən rəhbər işdə işləmişim. Sonra da qocaldım, pensiyaya çıxdım. İndi də şükür Allaha, devlətim mənə qiymət verib. Fatma xanım, azərbaycanlı döyüşçülərdən ya Sovet İttifaqı qəhrəmanı almış bizim simalarımızdan kimləri xatırlayırsınız ki, onlarla səngərdə ya hospitalda üz-üzə gəlmişdiniz, ünsiyyətiniz olmuşdu? Sovet qəhrəmanı olmayıb. Amma mən, demək, AKOP-da bir Rus əskərinin başını sarıyan yerdə mən ana səsi eşitmiş, mən onu danışmışam, kitabda da yazıblar. Ana, oy, ana, oy, o ufuldaya ufuldaya ana səsi eşitdim. Mənim üçün, mən çox belə nazik, belə arıq qız idim də, belə o vaxtı. Cavan qız idim. O çox ağır idi bizim sanitar sumkamız. Onu sürüyə-sürüyə bir 500 metrə mən getdim qabağa, gördüm bir dənə çuxurda ana səsi gəlir. Zarıya-zarıya, güclə eşidilir səs. Amma mənim qulağıma çatdı. Gəldim, gördüm ki, bir dənə əskərdir, uzanıb yaralı, əskər paltarında, əli sinəsində. Ah, ah, ana, ah, ah, ana. Dedim, əskər, o vaxt dedi, saldat, kimsən sən? Kto ti? Azərbaycanlı. Ha, Azərbaycanlıyam. Dedim, adın nədir? Dedi, əli də adım. Dedim, hardan əlini belə dedi, yara. Gördüm, qan aparım, bizim də belə marlalarımız olurdu, onun qırağını eləyirdim yaranın üstünə, yapışırdı. Yani sarmaq lazım deyirdi. Tez pambığı mən başdım onun yarasına, balaca yod vurdum ətrafına. O sarığına vurdum, sanitarı çağırdım. Sanitar gəldi, bir dənə nasıqqı ilə iki nəfər qoydular onu. Studebaker maşını var idi, Amerikan maşınları idi. Onlar plen götürmüşdü də, qənimət kimi götürmüşdü. Yığdılar, yığırdılar ona, sonra aparıb vagonlara qoyurdular vağzallardakı, o hospitallara yola salırdılar. Dəhşət idi, onu danışdıqca mən dəhşətə gəlirəm. Onu mən bir dənə o ana deyən söz, sonra mənim ondan xəbərimi göndərdi, hospitallara getdi. Dəyə o vaxt yaddan çıxırdı, elirdi ki, biz yavaş-yavaş irəli getdik də, vətən qalib gəldik. Bax, siz məqamı qeyd elədiniz. Başqa hansı yadda qalan məqamlar var idi müharibədə? Şübhəsiz ki, hospital idi, şübhəsiz ki, səngər idi. Hamısı yadımda qalır. Hamısı. Amma onları təkrar yada salmaq çox ağırdı mənim üçün. Çox ağır. Mənim əvvəla çox gənc, mən evim bir dənə tək evladı idim. Özə qız uşağı. Təzə ailə qurmuş adam. Yoldaşım burada zavod direktoru idi, o maşınstraitin zavodda idi. Onlar başladılar katuşuya top tüfəng bıraxmağa. Onlar arxa cəftədə idi mənim yoldaşım. Amma mən getdim ön cəfiyə. 5 ilimi ömrümün sərf elədim Rus torpağı uğrunda. Mən indi fəxr edirəm ki, mənim 4 günlük müharibədə 30 ildə həsrətin çəkdiyim Qarabağım qayıdıb. Mən fəxr edirəm ki, mənim prezidentim 44 gün əynindən əskər paltarı çıxmadı. Harada dünyada, harada görülür ki, prezident əskər paltarı ilə, ordusu ilə hücuma keçib vətənini qaytarsın. Ali baş komandanımla fəxr edirəm. Aha. Mən vitse prezidentimlə, mehribanımla fəxr edirəm. Alınmış torpaqları bir yerdə gedib gəzirlər. Bir yerdə baxırlar, hara nə olub. Harada var belə bir
vətən prezidenti. Haradadır, heç yerdə yoxdur, bir dənə azərbaycanlıdır. Çünki azərbaycanlılar öz torpağın, ana torpağını sevirlər. Çünki bu torpaq Azərbaycan torpağı. Heydərin yadigarıdır. Heydər verir bunu bizə. Bu parçalanırdı, tükətkə olurdu. Lənkəran bir ağalıq edirdi. Gəncə bir ağalıq edirdi. Ora bir ağalıq edirdi. Mən fəxr edirəm, mən Azərbaycan qızıyam. Mən fəxr edirəm, mən Azərbaycanın çörəyi ilə böyümüşəm. Mən fəxr edirəm ki, axırı ki, bu yaşımda mənim, 100 yaşım var mənim. Ömrüm olsa, yanvarın 25-də 100 yaşım olur. Mən fəxr edirəm ki, bu yaşımda mənim Azərbaycanım işğal olunmuş torpaqları qayıtdı. Mən fəxr edirəm ki, mən Azərbaycan qızıyam. Mən fəxr edirəm ki, mən Azərbaycan torpağında doğulmuşam, Azərbaycan torpağında böyümüşəm, Azərbaycanın torpağı ilə boyatıb ailə qurmuşam. Fatma xanım, 92-ci ildə, 92-ci ildən 93-cü ilə qədər biz 1 il 9 may qələbə gününü qeyd etmədik və həmin dövrdə rəhbərlik edən hakimiyyət belə bəyan etmişdi ki, bəs bu bayramın azərbaycanlılara heç bir aidiyyatı yoxdur, bu Sovet İttifaqının qələbəsi idi. Yəni, azərbaycanlılar gedib orada Sovet İttifaqı uğrunda döyüşüblər, ona görə də bu bayrama ehtiyac yoxdur. Yəni, bir il bu bayram qeyd olunmadı. Sizcə bu nə dərəcədə humanist addım idi? Bu, bizə qarşı çox böyük bir günahsızlıq idi. Günah idi. Ki, deyələr ki, biz Azərbaycan balaları, Azərbaycan oğulları ömürlərini Rus torpağında qoydu. Həlak oldular Rus torpağında. Onlara desinlər ki, bizim bayram döyür. Onu gerek Azərbaycan xalqının ancaq düşmanları deyə bilər bunu. Biz o vaxtında bir dənə Sovet İttifaqı düzəltmişdik. SSR. Bütün qanunlarımız, qoyulan bütün tədbirlər, bütün hamısı onlara tabiydik. Onların göstərişi ilə biz hər şeyi yerinə yetirirdik. Bütün respublikalar. Hansılar ki, SSR-in içindəydik. Necə ola bilər ki, biz Rusiyanın yolunda həlak olan igidlərimizi yaddan çıxardaq, həlak olan qızlarımızı yaddan çıxardaq deyə bizim müharibə bizə daxılı yoxdur. Elə bir şey ola bilər? Ola bilməz. O cinayətdir. O xalqını sevməməkdir. Demək, bizim həlak olan oğulların qanı heç olmalı idi. Qanı içməli idi. Onlar düzgün iş görmədilər. Ona görə də onların başından vurduq. Heydər gəldi, dedi ki, gedin, öz işinizlə məşğul olun, devləti rəhbərlik eləmək sizə yaraşmaz. Gəldi, vətənimizə böyülük elədi, vətənimizə rəhbərlik elədi, torpağımızı qaytardı, verdi bizə. Şükür Allah, özümüzün konstitusiyası var, özümüzün respublikası var, özümüzün qanunu var. İndi də Allah qəni-qəni ona rəhmət eləsin. Bir gün onun anadan olan günüdür, sabahları ayın onu. Ona Allah qəni-qəni rəhmət eləsin. Fatma xanım, Heydər Əliyevin dövründə və bugünkü prezidentimiz İlham Əliyevin dövründə İkinci Dünya Müharibəsi veteranlarına göstərilən o qayğıda, diqqətdə nələri ildən ilə hiss eləyirsiniz? Hansı üstünlükləri görürsünüz? Qeyri-keşlik elədi müharibə veteranlarına. O rəhmətə gedəndən sonra da onun bütün qoyduğu qanunları İlham prezidentimiz yerinə yetirir. Çox qayğı keçir, bizim müharibə veteranlarına öy verir, iş verir. Lazım gələndə torpaq dala istəyəndə, tələb eləyəndə, xahiş yerində verir. Mən müharibə veteranıyam. 41-45-in müharibə veteranı, şəfqət başçısı işləmişim. Mənə öy də verib, prezident təqaüdü də verir, vəzifə də verir. Mən həmişə vəzifədə olmuşam gələndən sonra. Vəzifələrdə işləmişəm, böyük vəzifələrdə işləmişəm. Da bundan artıq nə olar? Belə bir vətənin qızıyam mən. Mən ömrümü, 100 ilimi Azərbaycan torpağı yolunda, Azərbaycan xalqı yolunda, Azərbaycan məmləkəti yolunda. Hindi də canım lazım olsa mən Azərbaycan torpağı yolunda
gözümü yummadan, uf demədən canımı fəda eləməyə hazıram. Fatma xanım, təşəkkür edirik belə çox maraqlı bir müsahibəyə görə və doğrudan da siz danışdıqca bir tarixi dövr insanın gözləri qarşısında canlanır. Siz də bizim canlı əfsanəmizsiniz. Bayramınız mübarək olsun deyirik və can sağlığı arzu edirik. Təşəkkür edirəm, sağ olun. Real İntervinin həmsöhbəti Respublika Veteranlar Təşkilatının sədri, 2-ci Dünya Müharibəsi veteranı, canlı əfsanəmiz Fatma Səttarova idi. Salamat qalın.